Salam dəyərli kanal izləyicilərim. Sizə Masazırda Qurtuluş 93 yaşayış kompleksində. Kompleksin tam mərkəzində 6 mərtəbəli binanın 3-cü mərtəbəsində sahəsi 57 kvadrat metr olan 2 otağa mükəmməl düzəldilmiş bir mənzili təqdim edirəm. Mənzil mükəmməl və çox səliqəli zövqlə təmir olunub. Mənzilin dəhliz hissəsindəyik. Qranit mərmər olan hissələr mətbəx, sanitar qovşağı, bir də dəhliz istipolla təchiz olunub. Mənzil çox səliqəli, zövqlə, müasir üslubda təmir olunub, keyfiyyətli materiallardan istifadə olunub. Dəhlizdən keçid alırıq mənzilimizin qonaq otağına. Çox səliqəli, zövqlə həqiqətən də dəyərli izləyicilər, zövqlə təmir olunmuş bir mənzildir. Mənzilin təmirində bütün tikinti materialları keyfiyyətli materiallardan istifadə olunmaqla təmir olunub. Mənzilin qonaq hissəsindəyik. Kifayət qədər geniş qonaq otağı var. Qonaq otağından da keçid alırıq mətbəxə. Qeyd edim ki, mətbəxin də ayrıca özünün pəncərəsi var. Bura mənzilimizin mətbəxidir, işıqlı mənzildir. Mətbəxə həm yataq otağından, həm qonaq otağından keçidi var. Çəkilişin gedişatında təqdim edəcəm sizə. Bura mənzilimizin mətbəxidir. Mətbəx aksesuarları, mətbəx mebeli quraşdırılıb. Tam hazır əşyaları götür, gir yaşa bir mənzildir. Kompleksdə yaşayış üçün bütün infrastrukturu var. Masazırda Qurtuluş 93 yaşayış kompleksi ən böyük kompleksdir. Ümumiyyətlə kompleksdə yaşayan sakinlər kompleksdən kənara çıxmır. Hər bir şərait var. Bura mənzilimizin yataq otağıdır. Yataq otağı da ölçüləri normaldır. Yataq, şkaf, komod hamısı nəzərdə alınıb otağa yerləşir. Bura mənzilimizin yataq otağıdır və keçirik mənzilimizin sanitar qovşağına. Burada mənzilimizin sanitar qovşağı, dəyərli izləyicilər, gördüyünüz kimi bütün aksesuarlarla təchiz olunub. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.